Rumıniya ilə Azərbaycan energetika sektorunda Mərkəzi və Şərqi Avropanın enerji təhlükəsizliyinin təmin edilməsinə töhfə verəcək layihənin icrasına başlaya bilər. Rumıniyanın ölkəmizdəki səfiri Vasilya Suari Rumıniyanın Milli Gününə əsr olunan tədbirdə çıxış edərkən belə deyib. Səfir 30 il davam edən diplomatik münasibətlərin siyasi, iqtisadi, sosial, mədəni və digər sahələrdə inkişaf etdiyini də vurğulayıb. Tədbirdə iştirak edən Azərbaycanın Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev iki ölkənin strateji tərəfdaşlıq çərçivəsində müvafiq sənədin imzalandığını qeyd edərək, son 10 ildə Azərbaycanla Rumıniya arasında ticarət dövriyyəsinin 2,3 dəfəyə dək artdığını, investisiyaların isə 100 milyon dollara çatdığını əlavə edib.